kalkulator xidməti nədir və vətəndaş ondan necə istifadə edə bilər? Vətəndaşlar üçün mövcud olan elektron xidmətlərimizdən biri də əmlak kalkulatoru xidmətidir. Bu kalkulator vasitəsilə vətəndaşlar daşınmaz əmlak üzərində hüquqların qeydiyyatı və daşınmaz əmlakın texniki inventarlaşdırılması ilə bağlı xidmətlərdən istifadə zamanı ödəyəcəyi dövlət rüsumunu və xidmət haqqını qabaqcadan öyrənirlər. Dövlət rüsumu və xidmət haqqının dəqiq hesablanması üçün ərizəçilər tərəfindən məlumatlar düzgün daxil edilməlidir. Xidmətdən istifadə üçün e-əmlak qovaz portalına daxil olub, əmlak kalkulatoru başlığını seçmək lazımdır. Bundan sonra müraciət edilən xidmət pəncərəsi aktivləşir. Buradan zəruri məlumatları, məsələn, ərizənin məqsədi, daşınmaz əmlakın növü, daşınmaz əmlakın ünvanı, ərizənin surətləndirilməsi müddəti və s. daxil edir. Bu məlumatlar əsasında dövlət rüsumu və xidmət haqqının məbləği barədə məlumat kalkulatorda öz əksini tapır.